Salam, mən Elnur Sadıqov. Bugün sizə SQL-də aggregated functions izahına dair bir video hazırlayacağım. İlk öncə gəlin datasetimizlə tanış olaq. Üç sütundan ibarət bir cədvəlimiz olacaq. Bunlar country, city və population sütunlarıdır. Və hər ölkə üzrə belirli müəyyən şəhərlər seçilibdir və hər bir şəhər üzrə əhali sayı qeyd olunubdur. Biz aggregated functionlar deyəndə nəyi nəzərdə tuturuq? Gəlin ilk öncə onlarla tanış olaq. Biz count, sum, minimum, maksimum və average funksiyalarını nəzərdə tuturuq. Gəlin ilk öncə countdan başlayaq. Bizə belə bir tapşırıq gəlsəydi ki, hər ölkə üzrə, burada ölkə adları görürsünüz ki, təkrarlanır. Çünki müxtəlif şəhərlər qeyd olunubdur. Hər ölkə üzrə neçə şəhər var. O zaman biz hər ölkə üzrə bir-bir şəhərləri saymalıydıq ki, nə qədərdir. Count bizə buna kömək edir və deyir ki, Azərbaycan üzrə 5 dənə şəhər var. Türkiyə üçün eyni qaydada 4 şəhər var və İspaniya üçün 3 şəhər var. Count əmri işi bundan ibarətdir. Növbəti funksiyamız sum-dır. Sum sütunu isə population xanası üzərində yoxlayırıq ki, hər ölkə üzrə toplam əhali sayı nə qədərdir? O zaman biz bu hissələri toplamalıydıq. Hər ölkə üzrə qruplaşdıraraq toplayırıq təbii ki. Və sam olan dəyərlər hər ölkə üzrə qeyd olunur. Minimum adından bəllidir. Hər ölkə üzrə əgər biz qruplaşdırmada minimum istifadə ediriksə, o bizə qaytaracaq ki, hər ölkə üzrə minimum əhali nə qədərdir? Hər şəhər üzrə təbii ki. Yəni buradakı şəhərlərdə minimum nə qədərdir? Türkiyə üçün nə qədərdir? İspaniya üçün nə qədərdir? Max dəyəri də digərinin əksidir. Bu isə, misal üçün, Azərbaycan üzrə ən çox əhali nə qədərdir? Onu əks elətdirəcək. Burada görürsünüz ki, Bakı şəhərinin əhali sayı əks olunub. Average isə daha sadədir. Sum elədiyimiz dəyərin count-a olan nisbətidir. Ortalamanı tapırıq. Bu da bizim sonuncu funksiyamız idi. İndi isə gəlin biz praktik olaraq SQL-də aggregate funksiyalar necə istifadə olunur, onlara baxaq. Country deyə bir cədvəlimiz var. İlk öncə biz baxmaq istəyirik ki, bu cədvəldə az öncə qeyd elədiyim üzrə Azərbaycan üzrə toplam əhali nə qədərdir, neçə şəhər var, minimum əhali sayı nə qədərdir, maksimum nə qədərdir, ortalama nə qədərdir. Gəlin o zaman başlayaq count ilə. Select-i yazırıq. Daha sonra hansı sütuna görə qruplaşdırma eləmək istəyirik? Yəni biz bu nümunəmizdə gördük ki, country sütununu üzrə baxmaq istəyirdik ki, hər ölkə üzrə nə qədər hər hansısa bir aggregate olunmalı dəyər var. Ona görə country qeyd olunub. Daha sonra count keyword istifadə olunur. Mötərizə və mötərizənin içində ulduz yazanda hər ölkə üzrə mövcud olan sətirlərin sayını qaytaracaq. Daha sonra bir alias veririk, from cədvəlimiz və sonda group by-dən istifadə edirik və qeyd edirik ki, hansı sütuna görə biz qruplaşdırma edirik. Əgər biz sonda group by ifadəsini istifadə eləməsək, o zaman kodumuz xəta qaytaracaq və qeyd edəcək ki, not a single group function. Ona görə group by-mızı əlavə edirik və sütunumuzu qeyd edirik. Baxın, İspaniya, Türkiyə, Azərbaycan 4-4-5. Burada İspaniya üçün 4 sətir görünür. Niyə? Gəlin baxaq. Bizim Excel-dəki dəyərimiz də 3 idi. Çünki nümunə olaraq mən sonuncu bir sətir əlavə eləmişəm. Hansı ki, orada şəhər xanası boşdur. İspaniya üçün 4 sətir var. Düzgün nəticə qaytarır. Amma şəhər sayına baxacaq olsaydı, hansı şəhərlər qeyd olunubsa, onların sayını qaytarmalı idi. Bu nə deməkdir? Əgər biz count, ulduz yazacaq olsaq, o dəyər əgər sütunda nal dəyər var yoxsa yoxdur, ona baxmaqsızın sətirlərin sayını qaytarır. Əgər biz count mötərizənin içində şəhərin, yəni hansı sütunun adını qeyd ediriksə, o həmin sütunda yalnız nal olmayan dəyərləri sayacaq. Gəlin baxaq. Bu halda isə görürsünüz ki, İspaniya üçün 3 şəhər qeyd olunur. Gəlin sum üçün yoxlayaq. Daha sonra minimum maksimuma da baxaq. Növbəti sintaksimizdə sum yəni rahatdır. Biz bu halda yazaq. Böyük kiçik yazmaq fərq etmir. Hər ölkə üzrə toplam əhali sayı nə qədərdir onu əks elətdirir. Hər ölkə üzrə minimum
Əhali nə qədərdir? Şəhərlər içindən yoxlayır, baxır. Maksimum nə qədərdir? Sintaksis qeyd elədiyim kimi çox rahatdır. Və biz istəsək bu kodların hamısını tək bir selektorun içində də yaza bilərik. Country-yə görə qruplaşdırırıq, vergül yazırıq, sum, count, count o ulduzdan da yazırıq, şəhər adını da yazıb qeyd edirik, yəni sütunumuzu da konkret qeyd edirik və digər sütunlarımızı da eyni qaydada yoxlayırıq. Bu göstərir ki, İspaniya üçün toplam əhali sayı bu qədərdir. 3 şəhər var, amma 4 sətir var, bir dənəsi boş idi. Maksimum population, maksimum əhali sayı bu qədərdir, minimum bu qədərdir, ortalama da bu qədərdir. Türkiyə üçün də eyni qaydada, Azərbaycan üçün də bu qaydada. Biz select-in bu hissəsində, from olan hissəsində qeyd elədiyimiz sütunlara hər hansısa bir şərt yazmaq istəyiriksə, having-dən istifadə eləməliyik. Xüsusilə aggregate olunan hissə ilə bağlı şərt yazmaq istədiyimiz zaman mütləq formada having olan hissədə qeyd eləməliyik. Bu nə deməkdir? Aggregate olunan hissə. Yəni, əgər biz sum, maksimum, minimum, sum, count-la bağlı bir şərt yazmaq istəyiriksə, o zaman bu şərtləri mütləq formada having yazıb daha sonra yazmalıyıq. Bu hissəyə V hissəsində şərt yazmaq olmur. Digər qruplaşdırılan sütunlar üzrə şərtlərimizi yenə having hissəsində qeyd eləyə bilərik. Amma spesifik şərtlərimiz olarsa, o zaman onu V hissəsində də qeyd eləyə bilərik. Əgər biz daha öncədən burada qeyd olunur, misal üçün, yalnız bəlirli olan şəhərlər üzrə, ölkələr üzrə nəticələrə baxmaq istəyiriksə, tövsiyə olunur ki, o şərti ilk öncə V-yə də yazaq, həmin dəyərləri götürək, daha sonra qruplaşdıraq. Belə, bugünkü videomuzun sonuna çatdıq. Uğurlar, növbəti videoda görüşənə qədər.